Dəyərli izləyicilər, Panzomi TV YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa abunə olun və videonu axıracan izləyin, bəyənməyi unutmayın. Dəstəyiniz üçün təşəkkür edirik. Artıq silsiləvi xarakter alan və regionun innovasiya gündəmində mühüm yer tutan Bakıda bu il də ənənəsinə sadiq qalaraq keçiriləcək. 19-20 iyun 2025-ci il tarixlərində Jolly Joker Baku və Daş Salnamə Muzeyi kimi fərqli atmosferə malik məkanlarda baş tutacaq tədbir üçün bilet satışı artıq başlayıb. Festival Sabah HÜB İnnovasiya Mərkəzinin təşkilatçılığı, Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi, SOCAR, Paşa Holding və 4-cü Sənaye İnqilabının Təhlili və Koordinasiya Mərkəzi 4SM kimi strateji tərəfdaşların dəstəyi ilə həyata keçirilir. Bakıda regionda innovasiya, texnologiya və sahibkarlıq sahəsində aparıcı platformalardan biridir. Bu ilki Bakıda tədbiri ƏT Regional Nexus mövzusu ətrafında təşkil olunacaq. Burada ideyalar sərhədləri aşır, müasir texnoloji həllər yeni əməkdaşlıqlara çevrilir və startaplar qlobal səviyyədə tanınma fürsəti əldə edirlər. Bakıda 2025 sizi nələr gözləyir? Bakıda regionun aparıcı investorlarının, innovativ startaplarının, texnologiya liderlərini və qlobal tərəfdaşlarını bir araya gətirir. 2 gün ərzində iştirakçıları dolğun çıxışlar, canlı təqdimatlar və geniş şəbəkələşmə imkanları gözləyir.